Hər vaxtınız xeyir olsun, əziz və sevimli tamaşaçılarımız. Bu yenidən sizinlə bərabəri. Verilişimizin bu dəfəki qonağı sevilən aktyor İlkin Miskərlidir. İlkin Miskərli 1983-cü ildə Salyan şəhərində, müəllim ailəsində anadan olub. Məktəb illərində Salyan rayon dövlət kukla teatrında işləmiş və aktyorluq təcrübəsi qazanmışdı. Təhsil aldığı Salyan rayon 4 sayılı orta məktəbində keçirilən siniflər arası KVN yarışlarında öz aktyorluq məharəti ilə seçilib. Orta məktəbi bitirdikdən sonra 2000-ci ildə Dövlət Mədəniyyət İncəsənət Universitetinin aktyorluq fakültəsinə daxil olub. Universiteti bitirdikdən sonra bir il Azərbaycan Dövlət Yux Teatrında işləyib. Ondan artıq komediya filminə, çoxlu sayda verilişlərə çəkilib. Yaratdığı obrazlarından dillər əzbəri olan, məşhurluq girdabına düşən İlkin bəy indidən vaxtın azlığından şikayətçi olub. Bizi az gözlətməyini də populyarlığına bağışladıq. Görək başımıza nə gəlir. Xoş gördük. Ay, necəsiniz İlkin? Xoş gördük, salam. Necəsiniz? Çox sağ olun, siz necəsiniz? Şükür Allaha, yaxşı olasınız. Çox sağ olun ki, təşəkkür olsun, Salyanda bizi qarşıladınız. Bəli, üzr istəyirəm, bir balaca gecikdim, siz məndən tez çatdınız. Amma yenə də xoş gördük, salamlayıram sizi, tamaşaçılarımızı, hər kəsi, kamera arxasında deyən dostlarımızı. Çox sağ olun, necəsiniz, işləriniz necədir? Şükür Allaha, yaxşı olasınız, yaxşıyam. Bilmirəm, siz deyim, sən deyim. Sən deyəm, biz axı 2000-ci ildən tələbə yoldaşıyıq. Bir qrupda oxumuşuq. Bəli, bir teatrda çalışmışıq. Bir müəllimin tələbəsi olmuşuq. Bəli. Allah müəllimimizə də rəhmət eləsin. Allah rəhmət eləsin, Vaqif İbrahim oğluya. Böyük sənətkarımızdır və mən hərə gedirəmsə fəxirlə müəllimimizin adını çəkirəm. İlkin, hal-hazırda gəlmişik sizin ata yurdunuza. Bəli. Haradan başlamaq istəyərdiniz? Bax, burada doğulmuşsunuz, burada məktəbə getmişsiniz. Bax, hərə deyirsiniz gedək. Bax, siz mənim qonağımsınız da, belə deyək. Siz mən özüm verilişin qonağıyam. Amma buna baxmaraq, hərə deyirsiniz gedək, hərə deyirsiniz. Məktəbə də gedə bilərik, kukla teatrında çalışmışam, orada gedə bilərik. Bizə bura həyəti də gedə bilərik. Mamam gözləyir bayaq. Ötən illərin izinə düşmək üçün İlkinlə birgə Salyanda ayaq bastığımız ilk ünvan təbii ki, ata yurdu oldu. İlkin bəy atasını itirəndən sonra ancaq anasını yoluxmaq üçün bu qapını açıb. Bu dəfə də bizimlə birgə ata ocağını ziyarət edir. Belə İlkin, gəldik çıxdıq evinizin yanına. Elə budur dünyaya gəlmişsən? Bəli, gəldik çıxdı bizim məhliyə. Demək, yəqin efirdə baxanlar tanıyacaq bu Əzbəyov küçəsi, ev nömrə 10. Dəyişməmişəm, həmişə burada yaşamışsınız. Hə, dədə-baba, baba yurdumuzdur bura. Hə, mənim ata tərəfim Salyan, ana tərəfim Neftçaladandır. Evdə kim var İlkin? Mamam evdə olmalıdır. Gidək baxaq onda. Buyur, xoş gəlmişsiniz. Çox sağ ol, ilk dəfədir, illər ərzində birinci dəfədə gəlirəm. O vaxtı dedim, gəlmədiniz də, mən deyim. Buyurun, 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 xoş gəlmişsiniz. Mən də xoş gəlmişəm, mən özüm görür, nə vaxtdır. Gec-gec gəlirəm, biraz işlə bağlı. İşin çoxdur yəqin Bakıda. Valla bax, buğlamanın çəkilişləri, buğlamanın senarisi. Demək olar, bütün gün ofisdə oluruq, rayonlarda oluruq, çəkilişlərdə oluruq ona görə. Amma bacardığım görə də gəlirib gedirəm də. İlkin, demək bu evdə dünyaya gəlmişsə? Bu evdə, bu həyətdə. Bu elə həmişə belə olub, yoxsa nəsə əlavə olub? Masin uşaq vaxtı daha böyük idi, mənə elə gəlirdi. Sizən elə gəlir. Mən böyük edəcək görəm ki, sən demə balacaymış. Onlar hamısı dədə-babada nə var idi, odur da yəni. Bəs ev, ev də belə idi, hə? Evin içinə də girəkdik, bunu sonradan deyəsən bir balaca qavağını artırdıq. Artıq burada nə yoxsa Bakıdaydın buranı əlavə eləyəndə? Yox, sən eləmsən? Bakıda idim deyəsən. Sən Bakıdaydın, hə? Bakıda idim, hə. Bunu rəhməti yatan bir balaca əl gəzdirdi. Allah rəhmət eləsin. Allah ödənə özü rəhmət eləsin. Çoxdan dünyasını dəyişib, yəni tanısın? 2009-cu ildə. Sən institutu oxuyurdun, yox, bitirmişdin. İnstitutu bitirmişdi, 2004-də bitirdi, əskər getdim, gəldim. Sonra... Niyə rəhmətə getdi, baba? Xəstəlikdən bir balaca da həkimlərin səhv diaqnozundan, o da mən demişəm efirdə. Hə, verilişdə demişsən, deyəsən ki, ona görə həkimlərdən ilgin çıxırsan. Qılman doktorla hələ mən o yaxşı həkimlərə gəndirəm, təbii ki, öz yerində. O bir balaca pis həkimlər hər sahədə olduğu kimi. Səhv diaqnoz qoymuşlar. Hə, səhv diaqnoz, səhv malicə. Nə danışırsan, malicə elədirsən? Mən də qılman doktorla həmən həkimi neçə ildir sevdirirəm. Amma həkimi tanıyırsan da, ondan sonra getdin yanına ki, bax, səhv diaqnoz. Yəni, məsələdə boynunu almadı ki, belə idi filan.
bədəli başladıq. Məncə biraz gəzək, sonra evə girərik. Bura da gəzə bilərik. Bir dənə istəyən evə girəm, mamam gözləyir əslində bizi. 10 dəfə bəyələrində ki, ay bana çay soğudu, gəlmiş. Demək belə də, mən neçə il İlkinə bir kursda oxumuşam. Bu verişə bağlı danışanda derim ki, İlkin, mama müəllimə idi. Deyir, yox, deyim ona. Deyir, yox, sən bilmirsən, deyirəm, nəyi? Deyir, mənim anam dan ulduzundan solist olub neçə illər. Deyir, doğrudan deyirsən, əlbəttə, zarafat. Zarafat idi, deyir ki, yox, mənə deyir, Zümrüt xanım deyir ki, maman danışacaq da, yəni efirdə. Deyirəm, niyə danışmır, mamam uzun illər dan ulduzundan solunda. Bu bir zarafatdır. Təbii ki, zarafatdır, hə, mamam indi... Danışarsa danışar yəqin ki və bir də mən bir şey deyim, mən Bakıdan tək gəlməmişəm də bizim tələbə yoldaşımız, dostumuz Elnurla bizim zəhmət olmasa Elnuru da göstərəm. Elnur, gəl bura Elnur. Bir yerdə patok yoldaşı olmuşuq. Sən də xoş gəlmişsən, Səliyana, bizim həyətə, bizim ocağa. Öpürəm, təşəkkür, çox sağ ol. Gəl Elnur mənim tərəfə. Mən bir şey deyim də Zümrüt xan, mən çox təəssüflüm, nədəndir, mən maşın sürə bilmirəm də, qorxum var filan. Elnuru da bezdirmişəm. Hara gedirəm? Elnur harada? İşi gücü də olsa sağ olsun, atır. Çox maraqlıdır ki, bu boy rejissoru sən necə prodüsor eləmsən? Yox, o rejissor. Əslində, Elnur rejissordur. Biz yaxın dostuq. Ona görə də dost kimi ərk eləyirəm hər dəfə. Sağ olsun, Elnurla da bir çox layihəmiz var qarşıda, bir film layihəmiz var. Yəqin ki, mən də olaram. Gəl, onu bir evə keçək. Buyurun, buyurun, buyurun. Gedim, ama bizi gözləyir. Əqqalarımızı çıxardıq. Salam, Aleyküm. Qonaq qəbul edirsiniz. Xoş gəlmiş, sən Zümrüt bir daha. Xoş gördük Zeynəb xanım. Necəsiniz? Salam, xoş gəlmişsiniz. Xoş gəldiniz olsun. Həmişə siz gələsiniz. Çox sağ olun. Zümrüt, sən onda biz tələbəlik vaxtında mamamı görməmişdin. Yox. Nəsə, hə vaxtısı görmüşəm, amma o qədər də... Yox. Yox, yox, mamam bizim tamaşalara... Tamaşalara gəlmişəm. Gəlmişəm. Yəni, neçə il keçib artıq? Mama gəlir, hə? Yox teatrında oynadığımız tamaşalara. Əsr kişi rolu tanışası oldu Vaqif İbrahimoğlunun. Əsr kişi yoxsa? Yox, yox, əsr kişi ilin ən yaxın kişi ilə baxmışam. Hə, mono tamaşaları filmi. Gəlmişəm, baxmışam. Deməli, o vaxtda mono tamaşalar festivalı var idi. 2002-ci ildə Teatr Xadimlə İttifaqında keçirilmişdi. Mən aparıcıydım onda, siz iştirakçıydınız. Və onda ilkin... İllin ən yaxşı kişi aktoru nominasiyasını qayrıq. İki dənə nominasiya aldıq. Biri ən yaxşı tamaşa nominasiyası. Rejissor Şahbaz Rəsulu idi. Onu Şahbaza verdik. Rəhmətə gedib, yox. Narahat oldun, bizim yeyin. Sənətdə deyil. Gəlin keçək elə şey onda, hə? Zeynəb xanım, çox sağ olun ki, bax, bizi öz evinizdə qəbul elədiniz. Mən üçün də əlbəttə ki, böyük şərəfdir ki, uzun illərdən sonra bu evdə olmaq. Çox maraqlıdır. Uşaqlıqda ilkin necə bir uşaq idi? Dəcəl olmuyor. Yox, həqiqətən. Yaxşı oxuyan uşaq olur, sözə baxan uşaq olur. 5-ci sinifdən də istəyib ki, incəsənət sahəsinə geçsin. Məktəbdə həmişə viktorinalar keçirilirdi. Tamaşalar olanda ilkin həmişə baş rollarda oynayırdı. Şəkillər çəkdirirdi, gətirirdi. Sonra kukla teatrına getdi. Özü getdi, yox sizə parlasın? Yox, mən gəldim, dedim ki, redaksiyada işləyirdim. Onda gəldilər orada, dedilər ki, belə danışıqla söhbət oldu. Gəldim, dedim ki, İlkin, orada şeir müsabiqəsi keçirilir. Bu da həmişə hər yaşa şeir kitabları oxuyardı, indi də evdə var o kitablardan. Həqiqətən, şeir kitabları hamısı evdədir. Dedi ki, mama, gedmək istəyərəm mən də ora. Dedim, onda mən çalasayını apararam. Apardım, getdi, şeir dedi orada, yer tutdu. Sonra istədi ki, kukla teatrına getdi. Gitti orada. İndi şimdi yadımda babamın 97-ci ilin Mart ayının 10-u idi, 11-i idi. Belə mamam apardı məni kukla teatrına. Bizim rejissor Rafi Mirzə, sağ olsun, indi onun da görüşəcəyi müəllimlə. Onda əziyyəti çox olub. Zeynəb xanım, əlbəttə ki, uşaqlıq illərində siz çalışmışsınız ki, övladınıza hər bir şey verəsiniz, gücünüz çatana qədər. Amma nə zamandan sonra ilkin sizə yardım eləməyə başladı? Artıq İlkin sizə qayğı göstərməyə başladı, pul qazanmağa başladı. İlkin tələbəçiliyi qutardı, işlədi teatrlarda. Həqiqətən, İlkin həmişə mənə yardım edib. Göndərirdi pul. Hələ bax, günü bu gündə. Burada təkəm də, tək yaşayıram mən. İlkin əvvəl-axır işi oradadır, orada da yaşamalıdır, orada da işləməlidir. Həmişə, həmişə. Yəni qayğınıza qalır. Pulum oldu, olmadı. Mama, bu sənin pulumdur. Bu sənindir.
Bəs ilkin, mən bilirəm ki, o vaxtı sən kirayədə qalırdın, universitetdə oxuyadın, düzdür, kirayədə qalırdın. Bizə qrupda yeganə kirayə qalan mən idim. Hamı çıxıb evinə gedirdi. Mən də yasamalıda qalırdım, o da bir də hündür qalxıb tükənmirdim, ölürdüm. Qışda nə yenirdin bəs? Soyuq o, yasamalı o tanıyanlar, o bir dənə padyon var orada, o hündürürük. Oranı zülümlə qalxırdım, bərəkət haqqı. Elə qalxırdım, başıma da yatırdım, yorğunçuluq, podiyom öldürürdüm. Neçədə çıxırdıq məşqlərdən? Gecə. 12-in yarısı Vaqif müəllim buraxırdı bizi, Allah rəhmət eləsin. Bəs Zeynəb xanım, əlbəttə ki, yəni ata itkisi çox ağırdır ilkin üçün də, sizin üçün də həyat yoldaşınızı itirmək. Bax, yəqin ki, ondan sonra daha da sizə qayğı göstərdi, hə, ilkin? Hə, də, rəhmətə getdi, atası işlədi. Allah canın sağ eləsin. Yaxşı oğuldu, hə? Allah ömrün uzun eləsin. Allah kirə qız balasın, Allah saxlasın, Zeynəbimi saxlasın, Nurayımı saxlasın. Amin. Onlar mənim canımdır, ürəyimdir. Zeynəb xanım, döymüsünüz ilkin uşaqlıqda? Bir dəfə. Yox, bir dəfə. Döyməmişəm, mən həqiqətən uşaq döyən olmamışam. Özü de ki, uşaqlarla bətlə danışmamışam. Bir dəfə bilmirəm, nə bir dil elədi. Özü də təsdiq edilər, yazına gələr. Bu evlərdə qaz peçi olardı, qabaq ceyvan peçi deyərdilər. Mən onu tutdum əlin, yapışdırdım ona. Həqiqətən. Mən hərdən tanıyanlar deyir, sən səliyanlısan, kül olaraq da böyümsən, üzə bilmirsən. Dedim, mənə üzməyə qoyublar. Yox, həqiqətən. Allah, gedirəm ki, uşaqlarım da mən çinmirdim, elə baxırdım da, görüm hamı çinmir zat, qorxurdum. Gəlirdim ki, mamam əlində oxulub elə, o gəlir. Ben müəllim yanına gedəndə, deyirdim ki, ilkin yayın günüdür, müəllim deyir ki, 8-də, 8-in yarısı müəllimin elində olmasa. Bir gördüm, başını qaldırır, qoyur. Qaldırır, deyirdim ki, dur, dur. Dur, gedirdi müəllim yanına. Məsələn, Allaha şükür, qabiliyyət imtihanından həqiqətən yüksək bal toplayıb. Çox istedadlıdır, ilkin, çox, maşallah. Qabiliyyət test imtihanlarından yaxşı bal toplayıb. Zeynəb xanım, yadıma gəlir ki, ilkin pulsuz da oxuyurdu, bunlar stipendiya alırdılar, mən pulu da oxuyurdum. Və bunlar pis stipendiya alanda elə pis olurdum ki, ala bilmirdim. Başqa bax, bu evlə bağlı nə xatırlıysan ilkin? Bax, ən çox sevdiyin burada yer haraydı, harada oturmaq xoşlayırdın, nə bilim, özünlə qapanmağı sevirdinmi, yoxsa hər zaman həyat sevin olmuşsan, həyat eşki? Yox, belə deyim də, mənim əsrı boş vaxtım az olurdu, nə tər az olurdu, məktəb. Dərsin ortasından qaçırdım teatra. Gəlirdim, səhər danlanırdım məktəblərinə. Kimya dərsində oturmadım, fizikada oturmadım. Heç valla bir gün o fizika mənə lazım olmadı. Yəni, danlanırdım o fizikaya görə, kimyaya görə. Qurban olmalı, o söz var, niyyətin ora, mənzilin ora. Mən o xatirə dəftəri doldururduq uşaqlar. Mən orada hamıda yazırdım ki, hamıya yazırdı ən böyük arzum. Mən yazırdım aktyor olmaq. Aktyor olmaq və tanınmaq və sevilmək. Qurban olum Allah, mən həmişə deyirəm, tanına bilərsən, 3 dəfə, 5 dəfə ifrə çıx tanınırmı, sevilmək biraz. O, sən də oradan sevilirlər. İlkin, bəs bu evlə bağlı. Bax, mən bilirəm ki, sən burada yaşamısan. Olsun, hə, doğmadım. Uzun illər kirayda yaşamısan və artıq neçə müddətə ev almısan? 2 ildə, 2 ildə. 2 ildə. Bəs bu evlə bağlı nə fikrim var? Yəni, yenidən buranı istəyərdim ki, yox, siz deyirsiniz, bax, xatirələ dolu qalsın bu ev belə. Əslində, belə daha doğmadı mənə. Valla, uşaqlığımız, nə biləyim, bütün də əmim gəlin həyəti, əmim uşaqları. Konuşulmuşsunuz. Bəli, bir həyətdə qalmışıq. Hamısı mənəsində, o tarixdir. İlkin bəyin anası çox da uzaq olmayan illəri xatırlamaq üçün ailə albumunu gətirir. Oradakı hər şəkili əzizliyə-əzizliyə bizə təqdim eləyir. Amma bax, elə bu şəkillər vasitəsilə çox da uzaq olmayan illərin ilkindən çox şeylərin qoparıb almasının şahid oluruq. İlkin, amma o qədər də dəyişilməmsən. Dəyişilməmsən? Elə şey, valla hərdən baxıram, tanımıram. Doğrudan. Valla çox. Baxım sənə, görüm sən necə. Mən bir deyəm, buradayım. Sən dəyişilməmsən. Dəyişilməmsən? Mən dəyişilmişəm, mən köşəlmişəm. Saçlarım bir balaca, əsəbdən töküldü. Doğrudan, çox tez töküldü saçın, amma canı sağ olsun. Bu nədir? Bu da bayağı dediyimiz diplom. Özü debüt bölməsini bəl. Simsim tamaşasının ifasına görə ilkin miskərli ən yaxşı kişi roluna görə təltif olunur. 2002-ci il. Buradan başladı da hər şey. Bəl, elə deyilmi? Hər şey, yəni, hər şey buradan başladı. Ona görə də müəllimlərimizə təşəkkür edirəm hər şeyə görə. Allah ölənlərə rəhmət etsin, qalanlara da can sağlığı versin. Amin. Zeynəb xanım, çox sağ olun. Allah sizə ömür versin. Çox xoş oldu sizi görmək. Sağ olun, İlkin, biz gedək.
Yolumuz hələ uzaqdır, çox yerlə gedəcəyik. Gedən. İlkin miskərli ilk dəfə məktəbin qapısını başqa ünvanda açsa da, Salyan şəhər 4 saylı məktəbi özünə daha doğma bilir. O da vaxtı ikən bu məktəbdə təhsil alıb, dostlar qazanıb, ilk səhnəcilərini oynayıb və nəhayət buranın məzunu olub. Amma indi onun yanında məktəb illərinin deyil, tələbəlik illərinin dostu dayanıb. Demək Zümrüd, Elnur, gəldik mən oxuduğum məktəbə, 4 saylı orta məktəb. Mən 3-cü sinifdən sonra bu məktəbdə təhsil almışam, 11-ci sinifə burada bitirmişəm. Son zəngim də burada olub, müəllimlərim də, müəllimələrim də. İndi dünyasını dəyişən var, yəqin ki, Allah rəhmət eləsin. Qalanlara da Allah can sağlıq versin. Bu məktəb mənim üçün çox doğmadır. Çünki sinif yoldaşlarım əzizdir mənə. İndi hər Səliyana gələndə və yaxud şəhərdə görüşürük. İndi vaxt olanda otururuq. Bu da həmən məktəb. Burada yığışırdınız yəqin, hə? Hə, zəng olan kimi elə bax günümüz elə bax buralarda. Orada su çəni vardı bir də. Nə, bayaq onu soruşdum, dedilər elə qalır yerində. Bu çən, hə? Oradan buz kimi su gəlirdi. Hə. Gəlib orada su içirdik. Başqa nə dəyişib məktəbdə? Məktəbdə yəqin ki təmir gedib o vaxtdan sonra da. Məktəb biraz gözəlləşib. Neçə ildir qurtarmısan məktəbi? 21 ildir. Vau, wow, 21 il oldu. Elə bir dünən, hə? Vallahi elə biləm dünən olmuşdu. Sərdən bizim dostun bəli, Elnur bizlə bərabərdir. Bilirəm, sinif yoldaşlarını tapa bilməmsən. Tapa bilmədim, çoxsa şəhərdədir, Bakıdədir, bəziləri işdə idi deyə heç cürə... Olmasın sinif yoldaşım, olsun bizim tələbə yoldaşımız Elnur. 16 il olar biz universiteti bitirmişik. İnstitutu girəndə neçə yaşın var İlkin? 18. 18 yaş. Elnur, o vaxtdan dostluq eləyirsiniz. Bəli, bəli, bəli. Biz demək İlkinlə universitet illərində müəyyən xırda kurs işləri filanlar çəkirdik. Yəni, mən də oynamışam. Bəli, bəli, sizdə. Yəni, o vaxtdan belə ünsiyyətimiz yaranıb və təbii bilirsiniz ki, o vaxt universitetdə tələbələr həmişə fərqli olur. Məsəl üçün, bilirdin ki, rejissorluq fakültəsində bir nəfər kimsə istedadlı var, aktyorluqda məsəl üçün bir üç nəfər var. Məsəl üçün, o vaxtı oğlanlardan ilkin idi, fərqlənən. Xanımlardan siz iyiyiz o vaxtı, yəni. Çox sağ ol, nadir var idi həm də. Nadir təbii ki, yəni. Nadir indi də vardı. İndi də vardı, hə. Məmmədov. Məmmədov. Bəli, yəni demək olur ki, o dövrlərdən, yəni o deyirlər istedadlı insan falan, o əvvəlcədən ya insanda olur ya da olmur. İlkin təbii ki, indi məsəl üçün buğlamada komik rollərdə, ancaq o vaxtı təbii ki, Vaqif İbrahimovun vaxtında çox ciddi tamaşalarda, həm də eyni zamanda eksperimental bir tamaşalar olurdu da, yəni yox teatrında bilirsiniz ki, fərqli tamaşalar həmişə olub, onun yəni sizə demək artıqdır. Yəni, mən istəyirəm ki, yəni İlkindən biz indi hal-hazırda həm dostluq, həm də əməkdaşlıq edir, yəni o aktor kimi mən... Yaxşı bir sözüm var, deyil, meyxanadan götürmüşdən. Bəli, həmişə Rəşad Dağlı ilə Aydın Xırdalanının yaxşı bir, demək belə, qafiyələri, dəyişmələri var. Mən neçə ildir dolanıram bu kişi ilə. Mən həmişə zarafatla deyirəm ki, mən neçə ildir dolanıram bu kişi ilə. Çünki iş birliyimiz həm, deyim kimi də dostluğumuz hamısı bir-birinə qarışıbdır və günün demək olar ki, çox hissəsini bir yerdə keçiririk. Və ilkinlə də özünüzü bilirsiniz, gün keçirmək... Oy, maşallah, bugün mən doğrudan o qədər pozitiv aldım, yəni, ömrüm uzandı. Təbii, günəşdən necə ki, D vitamini alırsan, ilkindən də başqa vitaminlər var, o gülüş ömrü uzadır deyirlər, indi o bilmirəm hansı vitamindir. Doğrudur. Elnur, məncə çox maraqlıdır. Əlbəttə ki, dostlar arasında da söz-söhbət olur, təbii. Yəni istər-istəməz hansı inciklikə olur. Bax, ilkinə həmişə nə deyirsiniz? Yəni, əlbəttə ki, hər dost bir-birini məsləhət görür də, hansı xüsusiyyətini sevmirsiniz və deyirsiniz ki, onu dəyiş? İlkinin valla belə çətin bir xüsusiyyəti yoxdur. Bir dənə xüsusiyyəti var, o da özünüz bugün gördünüz də. Bir balaca gecikmə xüsusiyyəti var, o da... İki saat. Yox, o mən sizin Zümrüd xanım, o yaşla bağlıdır gecikmə. Arxayınçılıqla. Gümrahçılıq yoxdur. Elnur, çox sağ ol, gəldin. Oldu, siz sağ olun, sizə uğurlar. İlkin bəyin bəxtindən uzun illərdən sonra məktəb ziyarəti tətil gününə təsadüf eləyir. Pandemiyadan dolayı onsuz da uşaqların səs-küyünə tam arzı qalan məktəb divarları indi bir az da qəribsəmiş görünür. Amma yaxşı ki, bizə və İlkinin uşaqlıq illərinə bələdçilik eləyən biri ilə qarşılaşdıq. Demək, Vəli, bizdə səhv eləmirəmsə... Təsərrüfat müdürü. Təsərrüfat müdürü idi. İndi bax, Zümrüd xan məktəb tətili... Pandemiyaya görə. Həm də tətildir deyə. Müəllimlər yoxdur, Vəli amma həmişə kimi iş başındadır. Necəsən, qardaş? Sağ olun, sağ olun. Gördüm, şad oldum. Necə xatırlayırsınız İlkini? Bu həmişə biraz dəcəl uşaq oldu. Dəcəl? Ancaq bizdə Məmməd müəllim var idi. O həmişə burada direktor olub.
məktəblər arası yarışlar keçirilirdi. Həmişə bu orada iştirak edirdi. Nə yarışlar idi? Kavi yarışları. Şəhərin hazırı cavablar klubu. Həmişə birinci yeri tuturdu məktəbimiz. Həmişə də Məmməd müəllim çağırırdı, sənəti heç bir yerə verməklə, axar ver incə sənətə, sizin yeriniz oradır. Mən bildiyimə görə siz atasını tanıyırdınız ilkini. Bəli, Əzzağa müəllim, Allah rəhmət eləsin. Müəllim idi. Hətta məktəbdə özümüz Güngül Yanaq remont yad eləyirdi, bir nömrəli məktəbdə işləyirdi. Həmişə də gəlirdi, bizə kömək eləyirdi. Başqa bax, nə xatırlısı ilkinlə bağlı? Yaman partaya sındırırdılar. Partiyalar? Vallahi ben sındırmadım ki, özü sındı da gördüm. Yaman parta sındırırlar, gelirdiler mi yalvarırdılar ki, gel bu bir iki matı, bizim parta düzeldi, yoksa geybus satıp getirmeliyim. Dəcəl uşaqlarıdır, cəzalandırdılar bunları. Mən aslında partalar biraz köyneydi, el koyan kimi sınırdı. Qalırdı seni sınırdı. İndi maşallah, qəşəngdir məktəb. Deməli, bu məktəbin... Bu mərtəbəsindədir sənin sinifin. Sinifdir. Bu gün də eşitdim ki, bu yaxınlarda da son zəng olur. Mən oxuduğum sinifi də bəziyiblər son zənglə bağlı. Məktəbi bitirən bütün tələbələri, məzunları təbrik edirəm. Hamısında tələbə olmağı arzulayıram. Demək Zümrüt, bu da mənim... Sinifim. Sinifim. Bəli, İradə müəllimənin sinifi. Demək... Harada o əyləşirdin? Mən belə deyim də, biraz o... Biz bu sinifə gəlmişik 7-ci sinifdən sonra. Onda da, belə deyək, qızlar həmişə eyni partiyada otururdu. Oğlanlar biraz dəyişirdi yerini tez-tez. Amma mən bilən, mənim yadımda qalan, mən bir ara, bax, 2-ci partiyada orada oturdum. Sonra gəldim 3-cü... Burada yaxşı idi ki, əylirdim də, yəni müəllim görmürdü səni. Bura yaxşı, tam orta idi, hər yerə nəzarət edirdim. Əyləş görə onda o 3-cü partada, mən də burada əyləşim. Bax, burada idi, burada otururdum. İlkin necə oxumsan məktəbdə? Məktəbdə, belə deyək də, bütün günüm teatrda keçirdi deyə. Dərslərimə o qədər də vaxt ayıra bilmirdim, açıqdan, nə yalan danışım. Biraz tarixdən maraqlı idim, biraz da az dilə ədəbiyyat. Hə, yəni belə deyək də, o dəqiq fənlər ki var, ona biraz... Fizika, kimya... Hə, o, valla... Gəliz idi, çox gəliz idi. Amma əsas odur ki, uşaqlarımız məsələn hərəsi bir sahədədir. İlkin, məktəb illərində sevdiyin xanım olub? Olu... Bizim bir obraz var, Qılman Doxtur. Qılman Doxtur demişkən, nə bilim valla. Ürütəm, yadına salamıyor. Onda olmuyor bir əqiqə. Onda maraqlı bir şey yadıma gəlir. Bax, elə burada oturmuşdum, mənim sinif yoldaşım var, Əli, o ustalıqdan başa çıxırdı. İradə müəllimə qayıtdı ki, qapı da yerindən çıxmışdı, petlədən çıxmışdı, nə olmuşdu. Kim düzəldər? Əli dedi ki, mən. Dedi, Əli, özü köməkçi istəyirsən, o da dedi ki, hə, ilkini. Dost deyir, dedi, bütün günü verdi. Demək, 45 dəqiqə vaxt istəyirdi ki, biz o qapını düzəldək. 45 dəqiqə, dərs də gedir, çaq-qaçaq, çaq-qaçaq, çaq-qaçaq. Zəng vuruldu, girdi içəri, müəllimə qayıtdı, düzəldi, dedi, bəli. Məlumə qapını açdı, çıxdı sonra, qapını bağladım, təzən qapı düşdü yerə. 45 dəqiq biz orada nə inəmişik, nə qərmişik, amma səsi götürmüşdü məktəbi. Əslində dərs cavab vermək istəmirdi də yəqin. Hə də həm də sürdü, o da dedi ki, mən ustayam da, mənim başım çıxır. Məzun olanda bəs necə hisslər idi, nə düşünürdün? Məktəbi bitirənə qədər, əla məktəbi bitirəydim, bitirəydim, belə bir istəyi var. O son zəng günü adama gəlir, çatı ki, bir də olmayacaq, bir də mən səhər durub gəlməyəcəm, bir də o uşaqlarla görüşməyəcəm. Mən də elə şeydə biraz kövrəyəm. Valla, mən öyrəşdimsə, mən çətin ayrıla bilmirəm, yəni çətin olur. Ona görə də 11 illik o sinif uşaqlarla ayrılmaq çox çətin idi, amma hamı nətər bizdə elə. Necə ki, 4 illik tələbə yoldaşlarımızla elə ayrıldıq. Zümrüt, bir şey də deyim, gedək. Deyirəm, Səliyana gəldinsə, kürün qırağına gedib löftkiyə minmədinsə... Əş sən, Zümrüt, bəlkə löftkiyə heç minməyək. Qorxdum. Kürdən söz düşmüşkən, Salyanın istisində sərinləmək üçün Kür qırağına getmək bizim də ürəyimizdən oldu. Amma biz Kürə gedən yolumuzu İlkin bəyin sənətə gəlməyində önəmli bir rol oynamış Salyan Kukla Teatrından saldıq. Görək burada hansı xatirələr yatır.
Zümrüt, bura mənim ilk dəfə səhnəyə o addım atdığım yer, Səlyan Dövlət Kukla Teatrı. Mən üçün müqəddəs yerdir. Sevirəm bu teatrı, mənə dəstək olublar. İndi girərik teatrın içinə. Səhvindən öyrəmsə, Rafi mənim burada olmalı teatrın baş rejissoru. Görüşərik müəllimlə də. Neçə il işləmişsiniz burada? 4 il. 7-ci sinifdə, 11-ci sinifə kimi. Ta İndi Sənət Universitetinə qəbul olma kimi. Buyurun. Buyurun, gedin. Necə gözəl teatrdır. Keçə dəfə gəlmişdik burada, oradan ilkin. Hə, bax, dedilər ki, sən də bu teatrın, belə deyək, aktyor olmuşsan. Mən bu teatrın yaşca ən balaca aktyor olmuşam. Sağ olsunlar ki, mənə o vaxtı teatrı götürdülər. Burada mən üçün, valla, o qədər doğmadır, o qədər əzizdir. Çox şey dəyişdirir o vaxtdan. Teatr remont olub. İndi daha yaxşıdır, daha gözə gəlimlidir. Mən işləyəndə bir balaca remont ehtiyacı vardı, təmir ehtiyacı vardı. İndi şükürlər olsun ki, yüksək səviyyədədir. Bir şey soruşmaq istəyirəm ilkin. Demək, ilk dəfə bu səhnəyə neçənci sinifdə? 7-ci sinifdə. 7-ci sinifdə. 7-ci sinifdə bax çıxdım bura, həyəcandan da ölürdüm. Dilim dodağımı qurmuşdu. Sağ olsun Rafiq Mirzə, mənə inandı, güvəndi. İlkin, ondan sonra gəlmişsən bu teatra o vaxtdan sonra? Ondan sonra Səlyana gələndə, evə gələndə arada məsələn bir-iki dəfə gəlib dəymişəm. Müəllimlərlə görüşmüşəm. Yəni tez-tez deyim gəlib dəyməyəm. Məncə çox maraqlıdır. Düşünürdün ki, bax bu gün doğrudan da sən çölə çıxanda, elə Səlyan özündə də gördük ki, maşallah gəzə bilmirsən, hamı sənə şəkil çəkdirmək istəyir. İstədiyin populyarlığı qazana bilmirsən. Düşünürdünmü bax o vaxtı birinci dəfə bu səhnəyə çıxanda ki, sən zirvələri fəth eləyəcəksən, bax milyonların qəlbində sevgi yaranacaq sənə qarşı. Düzündür. Həyəcanlandım, sualın qarşısında. Valla, sevgini qazanma qurbanım Allahın verdiyi istedada. Məsələn, birinci odur da, yəni o olmasın. Düzdür istedada. Onda insan özündə hiss eləməlidir. Mən bunu bacararam, yoxsa yox. Hiss eləyirdin ki, bacaracaqsın. Mən onu hiss eləyirdim, bəli. Yenə deyirəm, burada müəllimlərim sağ olsun, dəstək oldular. İndi Sənət Universitetində Allah rəhmət etsin, Vaqif İbrahimoğlu, Məhməd Səfa müəllim, digər müəllimlərimiz, səhnə danışığı, Ənvər müəllim. Və adını bəlkə də unutduğum müəllimlər var. Sağ olsunlar, bizə dəstək oldular. İnanın və bizi teatrə götürdülər. Bir yerdə elə tamaşalarda oynadıq, bəli. İndi şükürlər olsun ki... Elgin, pul qazanırdın orada vaxtda bu teatrda? Yox, yox. Qazanmırdın? Çox zəif idi. Zəif idi. Bəs necə olurdu ki, bilirdin ki, bax, gərdin teatrı, bilirsin ki, aktyorların qazancı azdır. İndi Sənət Universitetində mənə yadızlatsa, o vaxtda deyirdilər ki, nə qədə gec deyil. Başqa sənət seç. Deyirdim, yox. Mən aktyor olacaq. Bu sənətdən də pul qazanmaq olur. Olur. Amma sən bu sənətdən... Bu ağıllı olmaq lazım. Amma biraz bu sənətdən uzaqlaşmışsan. Əslində, teatrdan uzaqlaşmışsan. Teatrdan uzaqlaşmışam, sənətdən uzaqlaşmamışam. Xeyr, teatrdan uzaqlaşmışam. Teatrdan da müəyyən səbəblərə görə, çəkilişlərə gedə bilmirəm. Tam etiraf edir, niyə ayrılmışsın? Valla, teatrdan... Əslində, incimiyəmişəm teatrdan. Sadəcə olaraq çəkilişlərə gedirik, 10 gün, 1 həftə qalır. Teatrdan düz gəlmir. Bugün, məsələn, tutalım rayonda çəkilişim varsa, mütləq həmən gün, həmən saada məşq olurdu teatrda. Ona görə də oturdum, belə fikirləşdim ki, ya elə, ya belə. Teatr üçün darıxmırsan, yəni canlı ünsiyyət üçün darıxmırsan. Bizim işimizə valla onsuz da canlı ünsiyyətdir. Biz rayona gedirik, yolda çəkiliş edirik, millət onsuz da bizi eşidib kamera arxasına yığışırlar. Elə bilirəm, elə tamaşa oynayıram. Həmən gülüş, həmən alqış, həmən o istək, həmən o sevgi. Sadəcə olaraq müəyyən şeylər var ki, bu daha lazımdır. Lazımdır. Bu vaxta qədər oynadığın tamaşaların arasında hansını ən çox xatırlayırsan? Yux teatrında oynadığım Canımda Can tamaşası. Çox məşhur bir tamaşa idi. Kimlər gəlmədi tamaşa? Mən oynuyordum, sən oynuyordun, Nadir oynuyordu. Nadir oynuyordu, Vüsalə oynuyordu. İlk işimiz idi də, hamımızın. İlk işimiz idi, yox teatrında. Onun yadıma gəldi, kimlər gəlməmişdi o tamaşaya. Hamı. Və bir də, Zümrüt xanım, onu mütləq deməliyəm. Mən buradan efir vasitəsilə İlkin Həsəniyə minnətdarımı bildirirəm. Bizim qrup yoldaşımız, dostumuz. Nicata, Elşənə, Azərə, Ramil Babayevə. Hamısını, çünki mənə dəstək oldular, mənə öz aralarına dəvət elədilər və o gündən, bu gündən şükürlər olsun ki, işlərimiz yavaş-yavaş filmlərə çəkildik. Maşallah, çox populyarlaşdınız. Mən artıq 12 dənə filmə çəkilmişəm. Maşallah. Hamısı da uğurlu, hamısı da baxımlı, hamısı da sevilən. Maşallah, bəxtin gətirir, mən bir filmdə çəkilməmişəm. Bir filmdə çəkilmişik, biz Cislan Paşda çəkilmişik. Oy, Rakib müəllim gəlir. Hər Rafi müəllim də gəlir. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Həmşə sizlər gəlirsiniz. Sağ olun.
Necəsiniz Rəfiq bəy? Necəsiniz? Hoş gəlmisiniz. Trafikimizdə sizlər gəlirsiniz. Sağ olun. Səlyan Kukla Teatrının baş rejissoru, uzun illər Lənkəran Dövlət Dram Teatrının aparacaq diyoru. Məlim, gəlmişkən dedim özümüzə borc bildik sizlə görüşək. Allah canım sağ olasın. Ülkeyin buranı getirməsidir. Sırf mənim getirməmdir. Bəli. Deməli, neçəncə il idi? 97. Mən 96 gəlmişəm, bir il idi. 97-də gəlmişəm. Özdə həmin vaxtı biz Tələquran özü düşər. Birinci tamaşa idi. Bir də gördüm, mənə çağırırlar. Maması ilə gəlmişdi. Onda məktəbdə oxuyurdu, 7-ci sinifdə. 7-ci sinifdə oxuyurdu. Neysə, dedim qoy gəlsin. Gəldi, yavaş-yavaş oturdu, baxdı məşqlərə. Mən də burada təzəyəm, təxminən bir ildir mən burada işləyirəm. Mən Lənkəran Dövlət Dram Teatrından gəlmişdim. Buranın da truppa, təzə uşaqlar da var. Mən də, necə deyim, o kursda sizin müəllim necə kursu götürər. Bəli. Onlara səhnə danışığı, etüd prosesləri, aktyor sənəti haqqında məlumatlar verər. Mən də belə həm bunları eləyirəm, həm də tamaşa hazırlayıram. Və belə. İlkin yavaş-yavaş, ilk tamaşın Tələquran özü düşər. Firuz Məmmədovun əsəri idi. Ondan sonra ən axırıncı, deməli, oynadığın tamaşada səhv eləmirəmsə, Anarın Qaravəlli əsəri olub. Səhv eləmirəmsə, axırıncı. İnanırdınız ki, bax, ilkin belə popüler olacaq. İnanırdım. Burada istedatlı uşaqlar çox idi. Onlardan biri də ilkin idi. Burada mübariz vardı. Bəli. İlkinin dostu. Dostluq edirdilər onlar. Çox mehriban dostuydular. Rafiq müəllim, olur mu ki, bax, ilkin hansı bir filminə baxırsınız ya da verilişlərinə birinə baxırsınız və deyirsiniz ki, zəng eləyib ki, ilkin, bax, bunu belə eləsən daha yaxşı, illər keçə baxı. Siz təsəvvür eləyin. Biz görüşəndə həmişə söhbətimiz olur. Biz görüşəndə ilkin çox istedatlı olur. Çox, həqiqətən istedatlı olandı. Həqiqətən. Özü də ki, Allah rəhmət eləsin sizin müəllimizi. Vaqif müəllim. Çox istəyirin istəməsin. Allah rəhmət eləsin. Rafiq müəllim, bir şey xatırlamasın. Uşaqlıqla bağlı. Bax, nə xatırlayırsınız? Hansı xatirə var ilkinlə bağlı yadınızda? İlkin çox sakit uşaq olur. Sakit. Həqiqətən. Ham onu deyir. Həqiqətən. Yox, mən açıq deyirəm. Amma səhnədə yaradırdı. Sizə bir söhbət deyim. Deyin. Deməli, Türkiyə Həccə Gedir tamaşasıydı. Oynayırdın orada. Günlərin bir günü təzədir, Fərəc müəllim mənə çağırdı, brand direktoru onda Fərəc müəllim idi. Fərəc müəllim mənə çağırdırdı, ay Rafiq, dedim, nə olub? Bu ilkinin səsi hələ çıxmır, belə, dedim, Fərəc müəllim, hələ bundan sonra çıxacaq. Onda da məktəbdə oxuyurdu, dedim, uşaq səs. Ondan sonra burada biz diafragma məşqləri, burada keçmişik, mətn üzərində iş, hekayələr üzərində iş. Hamısını biz burada keçmişik. İnstitutdan necə keçirilir birinci kursda, biz bunları keçmişdik biz burada. Rafiq müəllim, qabiliyyət imtihanı siz hazırlamışsınız ilkin. Bəli, mən hazırlamışam. Hansı yadınıza gəlir, hansı şiirini hazırlamışsınız? Orada Cəlil Məmməd Quluzadənin hekayələrindən biz işləmişdik orada. Monoloq da vardı bir dənə. Yadında qalıb. Sizi deyib gəlmişəm. Sizi deyib gəlmişəm. Ey mənim müsəlman qardaşlarım. Deyə bilərsən onu o vaxtda, səhnədə zəhmət olmasa. Xatırla da xayiş edirəm, biz də Rafiq müəllimlə əyləşək sənə baxaq. 16 il səhnədən uzaq düşmək. Əslində vaxtı ikən aktor olmaq arzusu ilə alışıb yanan bir insan üçün bəlkə də ən böyük faciədir. Teatrdan uzaq düşmüş bir istedadı yenidən səhniyə qaytaracaq gücə ehtiyac var. Bəlkə də bu qayıdış bir rejissor seçimindən asılıdır. Bəlkə də maddiyyətə bağlıdır, amma lazımdır, mütləq. Sizi deyib gəlmişəm, ey mənim müsəlman qardaşlarım. O kəsləri deyib gəlmişəm ki, mənim sözlərimə qulaq asmayıb, bəzi-bəzi bəhanələrlə məndən qaçıb gedirlər it boğuşdurmağa, dərviş nağılına qulaq asmağa, hamamda yatmağa, və bu növ digər vacib əməllərə. Ey mənim müsəlman qardaşlarım, zaman ki məndən bir gülməli söz eşidib, ağzınızı göyə açıb o qədər xaxaxa edib güldüz ki, az qaldı ki gülməkdən bağırsaqlarınız yırtılsın və dəsmal əvəzinə
balaqlarınızla üz gözünüzü silib, lənət şeytana dediniz. Hə, o zaman elə bilməyin ki, siz Molla Nəsrəddinə gülürsüz ha. Əgər bilmək istəsəz ki, kimə gülürsüz, onda güzgünü qoyun qabağınıza, diqqətlə baxın gül camalınıza. Məndən bu qədər. Əslində, həyəcan boğur məni. Valla o səhnənin həyəcanı filan. Darıxmışam teatr üçün, səhnə üçün. İlkin neçə ildir teatr səhnəsində çıxış eləməmsən? Zümrüt, bir şey deyim, bax, məni Afaq Bəşir qızı, Allah can sağlığı versin, gözəl sənətkarımız, məni musiqili komediya teatrına dəvət elədi bir il bundan qabaq. Mən müəyyən səbəblərdən gedə bilmədim. Çox darıxmışam teatr üçün. Səhnədə mən axırıncı dəfə yox teatrımda, birgə tamaşıda oynamışıq. Ondan sonra mən uzaqlaşmışam. Bilirsən neçə il keçib? Çox. 16 il keçib. 16 il. Salyanlı olasan, ana kürə bağlı olmayasan. Təbii ki, verilişimizin qonağının da kürdən bağlı özəl xatirələri var. Hətta bildiyimizə görə, bugün komik obrazlarıyla bizlərə gülüş bəxş eləyən İlkin bəy, vaxtı ikən kədərli anlarında tənhalığa çəkilmək istəyəndə ürək sirdaşı kimi kürü seçirmiş. İlkin, bura uşaq vaxtı çox gəlmişsən? Uşaq vaxtı, hə, bura, bizdə barkaz deyirlər bura, barkaz üstü. Mən mənim əmim gil, kürün o tərəfində qalır. Hə. Beşdəli kəndində. Hə. Demək olar ki, maşın yolu uzaq olduğu üçün... Hamı buradan keçir. Elə buradan keçib gedirdik. Biz bu lötkənlə gedirik. Aşağıdakı ilə? Bəli, bəli. Lötkə budur da. Lötkə budur. Yox, yox, nənət olma. Keçən il daha iki dənə adam batırıb. Zümrüt, olar mı mən sənə bir də sual verim? Buyur. Bayaqdan sual versin. Lötkədə oturmuşdur indiyə kimi. Birinci dəfədə özü sudan buyur. Çox qorxuram. Allahın da olsun, buyur. Sənə görə oturdum. Demək, bir ilk məhz mənlə bağlı oldu. Çox... Dayı sağ olsun. Ad necə oldu dayına? Mənsur. Mənsur dayı, çox sağ ol. İlkin, bir sual verim də sənə. Buyur. Bax, bu sənətə gəlmişsən. Əlbəttə ki, böyük arzuların, istəklərin olub. Və çox popülarsan, çox sevilirsən. Səncə, sən bu sənətdə istədiyin... Neçə dərəcəsini əldə eləmişsən, eləyə bilmişsən nələrsə? İnşallah Allah ömür versin, Allah can sağlığı versin. Bu pandemiya, Covid filan xəstələnməyə, sağlamlıq olsun. Ondan sonra Allah kərimdə, Allah verən ömrü çalışarıq ki, bacardığımız və sevdiyimiz işlə məşğul olaq. O da bax, mən bir yerdə biz bayaq dedim də filmə də çəkilmişik, Gizlənpaç filminə. Bax, filmə çəkilməsini darıxmışam. Artıq 2 ildir, 3-cü ildir də film yox, çəkiliş yox. Biraz darıxıram. İnşallah hər şey yaxşı olar da yəqinki də. İlkin, bəzən deyirlər ki, İlkin elədiyi çox adamlardan, çox yox, bəzi adamlar eşitmişəm ki, İlkin ciddi sənətlə məşğul deyil. Ola da gəlsin, məşğul olsun bu sənətlə. Hə, ciddi sənətlə, axı, özünü fikirləşirsən, bax, çünki... Düzdür, pul qazanmaq yaxşıdır, popülarlıq yaxşıdır, elə... amma böyük sənətdən danışanda. Sən necə düşünürsən? Elə deyim... Mənim üçün elə bu böyük sənətdir. Bizim, mən bir şey deyim, Zümrüt, bax sən bəlkə də təsdiq deyərsən, bəlkə də təsdiq edirsən. Bizim indi sevə-sevə baxdığımız Azərbaycan filmləri ki var, bəli. Onların vaxtında heç birini ciddi film adlandırmayıblar. Hı-hı. Amma bugün bayramlarda, Noruzda, bütün özəl günlərdə o filmlərin hamısını bu dəqiqə hamı baxırıq, hörmətlə yanaşırıq. Sözləri də ki, bizim dillərdədir. İşlədim neçə il ciddi. Getdim, gəldim, qalustuq. Əla. Qalustuq niyə taxırsa ikisə? Dedi, lazım yətə, dedi, o taxdıq. Bu fikir bildirəndə sənə, bax, sənət adamları ki... Əsəbləşirəm. Əsəbləşirsən, bəli. Bax, mənim üçün ciddi iş, Afaq Bəşir qızının mənə zəng eləməyi, mənim üçün artıq pikdir. Sağ olsun. O günlərin xalq artistləri, bir, məsələn, Yasin Qarayev, Buğlanmada mənim atamı oynayır, bizim haqqımda gözəl sözlər deyir. Bu deyilənlər hara gedir? Məsələn, neçə dənə insan deyib ki, o nə deyib, bozbaşla çəkilirlər, nədir o buğlanma? Elə şey yoxdur, əziyyət çəkirik. Yayın istisində, qışın soyuğunda. Hər zaman qeyd edirlər ki, çox istedadlıdır, həddindən artıq çox istedadlı, fitri istedadı var. Amma ki, özünü heyif eləyir. Niyə heyif eləyirəm? Neyin? Yəni ki, bax, bu xalturalara gedirsən, eləyir ki. Bildim, yaxşı, bax, gəlim, oturum evdə. Mənə o, kim ki, qınır, özün neyir? Xərc deyir, özün. Hə, xərc deyir, bəli. Hə, təklif gözləyirəm. Buyurun. Sabahdan çıxıb otururam. Bir 10 gündə yəqin ki, bəs eləyər də yanı. Yəni.
yəqin. Buyurun, ciddi işə dəvət eləyin. Yaxşı qanarar təklif eləyin. Məmnuniyyətlə gələrəm. Niyə gəlmirəm? Lap yaxşı. İlkin, düz danışmıram sən Allah. Bu əlbəttə sənin fikrindir. Mən sənin indi aparıcı kimi deyə bilmərəm, düz danışırım ya danışmırsan. Qrup yoldaşı kimi deyə. Qrup yoldaşı kimi də deyə bilmərəm, amma mən sənə düzün deyəcəm də. Bir qrup yoldaşı kimi insanlar var ki, istedadlıdır. İnsanlar bir fitri istedadla doğulub. Doğrudan üzvə demirəm, amma doğrudan sən fitri istedadsan. Allah səni qorusun. Allah bilirəm sənə olmaz belə yəni, amma gün altında. Bir şey də soruşmaq istəyirəm. Bəs Allah balalarını qorusun. 2 dənə gözəl qızım var. Zeynəb, Nuray. Allah bütün balaları saxlasın. Olmayanlara qismət eləsin. İstəyərdin olur sənin davamçın olsun. Çətin işdir də, yox. Valla gecə yox, gündüz yox. Çöllərdə, orada qış, gənələmi, qışın soyuğu, yayın hissisi. Xanım üçün xüsusilə çətindir. Oğlan haradasa indi bitər eləmiyor, amma qız üçün çox çətin işdir. Aşağı düşdüm. İlkin, bax hal-hazırdakı aylıq qazancı sən qani eləyir. Min şükür, əlbəttə. Min şükür. Mən gənə deyirəm, İlkin Həsəniyə bayaqlara təşəkkür elədim, yenə təşəkkür edirəm o kollektivə. Onlar mənə dəvət elədilər, onlar mənə kollektivlərinə qoşdular. Yəni, hər yerdə də çəkilirik, şükür Allah, problem yox, bir şey yox. Niyə qan eləməsin ki? Qan eləyir, min şükür. Bəli, özdə mən... Ev aldım, o işlə maşınım oldu. Yəni, bundan artıq mən heç nə də istəməmişəm. Bir dənə də Allah can sağlığı versin, qalan elə hamısı yolu ilə gedir. Sən üçün ideal hansı aktördür Azərbaycan aktörlərindən? Dünyasını dəyişənlərdə mən bu sənətə Yaşar Nuriyə baxıb gəlmişəm və sevmişəm Yaşar Nuriyə sənətini. Mənim üçün ustad sənətkardır. Və digərləri Allah rəhmət eləsin, Siyavuş Aslan, Allah can sağlığı versin, Afaq xanım, Allah rəhmət eləsin, Nəsibə xanım. Mən ümumiyyətlə komediya aktyorlarının daha çox işini verir. Çünki özüm komediya aktyoruyam, komediya meyilliyəm ona görə. Amma digərlərində uğurlar arzulayam. Amin, amin. Fərq qoymuram. Bəli. İlkin, bir şey də soruşum. Artıq verilişimizin demək olar ki, sonunu gəlir, çatırıq. Bugün səninlə gözəl bir gün keçirdik. Doğulduğun Salyan rayonuna gəldik, şəhərinə gəldik, gəzdik buraları. Biraz da olsa toxunduq o günlərə. Soruşmaq istəyirəm, dönə bilsəydin həyatının, bax, nə bilim, 20 il, 25 il, 30 il bundan öncə. Həyatındakı hansı məqamı dəyişmək istəyərdin? Hansı günü istəyərdin ki, yenidən qayıtarasın? Atamın olmağını istəyərdim. Atalı günlər, hə? Çox istəyərdim. Çox bağlıydın atana. Dost olmuşsunuz, yoxsa belə ata-oğul münasibət olun? Heç dost olmağa vaxtım oldu ki, hələ tələbəlik kövrəldim, bağışlayım. Yəni, istəyirdin bu günləri görsün, atan? Əlbəttə ki. Yəni, atalı günləri bir qaytarmaq istəyərdin. Ancaq. Əziyyət çox çəkib atan həyatda, sizi böyütmək üçün. Əziyyətsiz insan yoxdur ki, əlbəttə biz, hə, atam... Nə deyirəm, rayon yeri, müəllim, tək işləyən adam üçün, 2 dənə tələbə oxudumaq. Bunu valideynlər bizdən yaxşı bilir ki, çox çətin bir şeydir. Bakıda uşaq oxudumaq çox çətin bir şeydir. Qurbanım, şükür Allahın bugünkü günlərində, Allah nə məsləhət bilir, odur. İnşallah ki, mən qızlarıma daha yaxşı ürəyim istəyən günlər yaşadaram. İnşallah, inşallah İlkin. İnşallah toylarına gəl. Sən toyuva gəlmişdim. Ari. İnşallah qızların toyuna gələrəm. Mən toy kaçırdı, yapmamam deyib. Hamımızın oynamaq orada var, sağ olun. Cümrüt xanım. Sağ olun. Mənim əziz dostum, qrup yoldaşım, tələbə yoldaşım, iş yoldaşım. İş yoldaşım. Hər bir, bəli, bizim münasibətimiz çox səmimi olub, doğma olub, sənə də təşəkkür edirəm. Çox sağ ol, İlkin. Kürü gəzdik, Salyana gəldik, lötkəyə mindik, həlçə bir balıq da yiyək. Mütləq, balıq yeməmiş, burdan gedən deyilik. Mütləq, mütləq. Gedən onda balıq yiyək. Yaxşı. Sağollaşırıq yoxsa? Sağollaşırıq. Sağ olun. Sağ olun. Əziz və sevimli tamaşaçılarımız, daha bir verilişimizin sonuna gəldik, çatdıq. Növbəti həftədə yeni qonağımızla görüşünüzə gəlmək ümidilə sizinlə sağollaşıram.